Salamlayıram hər birinizi Azərbaycan Sasani İmperiyasının tərkibində. Daimın 20 sualdan ibarət mövzu sınavının testlərini izahını verirəm sizlər üçün. Gəlin baxaq. 3-cü əsrin 60-cı illərində Sasanilərdən asılı vəzifədə düşən dövlətin paytaxtının xəritədə müəyyən etməyi tapşırır bizə. 262-ci ildə Albaniya Sasanilərdən asılı vəzifədə düşmüşdü və bilirik ki, Albaniya dövlətinin paytaxtı 5-ci əsrin ortalarına qədər Qəbələ olmuşdu. Qəbələ birdən işarə olunur. Qeyd edək. Birdən işarə olunur. Düzgün cavabımız A variantı. 2 Bərdəni göstərir, 3 Marağa, 4 Təbriz, 5-də Bakını işarə edir. Davam edək. Uyğunluq pozulmuşdur. 481-484-cü illərdə İberiyada Sasani dövləti əleyhinə üsyanlar baş vermişdir. Bu doğrudur. 226-cı ildə Ərdəşir Babəkən Sasani dövlətinə son qoydu. Bu yanlışdır. Sasani sözü yanlışdır burada. Çünki Parfiya dövlətini süquta uğradır Ərdəşir Babəkən və yerində Sasani dövlətini yaradır. Qalan variantlarda yenə eyni ilə doğrudur. 395-96-cı illərdə bunlar Azərbaycana böyük yürüş etmişdilər və 313-cü ildə xristianlığı Albaniyada dövlət dini elan edən Arşaki nümayəndəsi Urnayer olmuşdu və 463-cü ildə Albaniyanın daxili müstəqilliyi ləğv olundu. Sasanilər tərəfindən mərzbanlar vasitəsilə idarə olunmağa başladılar. 487-ci ilə qədər kiçik mərzbanlıq dövrü olmuşdu. Davam edək. Uyğunluğu müəyyən edin. 1-ci Vaçaqan, Urnayer, 2-ci Vaçe, 3-cü Vaçaqan. Alban Arşaki sülaləsinin sonuncu nümayəndəsi olmuşdu. 3-cü Vaçaqan. Gəlin baxaq. 3-cü Vaçaqan. Amid döyüşündə iştirak etmişdi Urnayer. İnzibati islahat keçirmişdir. Bu 2-ci Vaçedir. Paytaxtı köçürməyə nəzərdə tutulur. Mərkəzləşmiş Albaniya dövlətini yaratmışdı. Bu da 1-ci Vaçaqan. Düzgün cavabımız deməli A4, B2, C3. Düzgün cavab B variantı olur. 4-cü əsrin 70-ci illəri Albaniya tarixinə aid deyil. Vizirav döyüşünün baş verməsi aiddir. Ona görə biri çıxıram. Bir olan variantları da çıxdım. Xristianlığın dövləti ilə elan edilməsi bunu götürəcəm. 313-cü ildir. Sasani dövləti ilə müttəfiqlik əlaqələri mövcud olmuşdu. Bu elə Vizirav döyüşündə müttəfiq olmuşlar. Ona görə 3-ü də çıxıram və 3 olan variant başqa A variantını çıxanda düzgün cavabımız D variantı olur. Bizans qüvvələri ilə mübarizə aparılması nəyə görə götürmürük? Ona görə ki, Bizans sözü Roma imperiyasının parçalanması nəticəsində yaranıb. Roma imperiyası isə 395-ci ildə parçalanıb. Davam edək. 3-cü Mömin Vaçaqan, 2-ci Vaçe müqayisə edirik Venn diaqramı vasitəsindən. Arşaki nümayəndəsi olmuşdu, o otaqdır bu. Aqon kilsə məclisi çağırmışdı 3-cü Mömin Vaçaqan. Hakimiyyətləri başa çatdıqdan sonra Albaniyanın Sasani mərzbanları tərəfindən idarə edilməsi bu da ortaq olacaq. Qısa müddətli mərzbanlıq 2-ci Vaçedən sonra başlayır 463-487, uzun müddətli mərzbanlıq isə 510-cu ildən 629-a qədər davam etmişdi. Paytaxtın dəyişdirilməsi bu 2-ci Vaçedir, D2-yə yazırıq. Sasanilərə qarşı Haylandur Hunları ilə müttəfiq olması yeni bir seçkilinə götürə bilməliyik. Çünki Haylandur Hunlarından müttəfiq olmur. Əksinə Haylandur Hunları bunların üzərinə hücuma keçmişdi. Ona görə yeni çıxıram və Y olan variantları da çıxıram elə. C-ni çıxdım, B-ni çıxdım, D-ni çıxdım və yeni çıxdım. Düzgün cavabımız elə A variantı olur. Urnayerin hakimiyyət dövrü üçün səciyyəvi olanı müəyyən edin. Burada düzgün cavab xristianlığı dövlət dini elan etməsidir. 313-cü ildə xristianlıq dövlət dini elan edilmişdi. B variantı götürürük. Davam edək. Baxın, o bir variantlarda məsələn Qərbi Roma imperiyası ilə bir yerdə Sasanilərə qarşı vuruşmaq bu yanlışdır. Çünki əvvəla Qərbi Roma imperiyasının mövcudluq dövründə Urnayer hakimiyyətdə olmamışdı. Ondan sonra Sasanilərlə Roma imperiyasına qarşı birgə vuruşmuşdu. Burada əksinə yazır. C variantında isə Albaniyanın Haylandur Hunlarının hücumuna məruz qalması 2-ci Vaçenin dövrüdür. Bu da ona görə getdi. Vizirav döyüşündə Bizans qüvvələrinə mübarizə aparmayıbdı. Roma imperiyasının qüvvələrinə mübarizə aparmışdı. Albaniyanın daxili müstəqilliyinə müvəqqəti son qoyulması isə bu həm 2-ci Vaçedən sonra, həm də elə 3-cü Mömin Vaçaqandan sonra olmuşdu. Yəni burada düzgün cavabımız B variantıdır elə. 7-yə baxırıq. Azərbaycanda feodalizm ilə bağlı yanlış fikri müəyyən edin. Dövlət torpaqları xidmət müqamində hərbçilərə paylanırdı, düzdür. Kəndlilərdən az da olsa torpağı, malqarası, əmək alətləri var idi, düzdür. Feodal mülkiyyəti xüsusi mülkiyyətdən üstün idi. Dövlət mülkiyyəti xüsusi mülkiyyətdən üstün idi. Bu da doğrudur. Kəndlilər feodallar şəxsən və iqtisadi cəhətdən asılı idi. Burada şəxsən sözü yanlışdır. Çünki şəxsən asılılıq harda olmuşdu? Avropada olmuşdu. Şərqdə Azərbaycanda isə şəxsən asılılıq yox idi. Sadəcə iqtisadi cəhətdən asılı idilər feodaldan. Düzgün cavabımız burada D variantıdır. Xronoloji ardıcıllığı düzün. Dizrav döyüşü 371, Albaniyanın paytaxtının Bərdəyə köçürülməsi 5-ci əsrin ortaları, məsləklər hərəkatının başa çatması 529, Hunların Azərbaycana böyük yürüşü 395-396. Ardıcıllıqla düzəndə 1, 4, 2 və 3. Düzgün cavabımız Y variantı. Doqquzuncu sualda hadisə nəticə əlaqəsi düzgün verilmişdir. 2-ci Vaçenin hakimiyyətə gəlməsi, paytaxtı Bərdədən Qəbələyə köçürməsi, 2-ci Vaçe Bərdədən Qəbələyə köçürmür, Qəbələdən Bərdəyə köçürür. Bu yanlışdır. 485-ci il müqaviləsi Albaniyaya daxili idarə etmə hüququnun bərpa edilməsinə icazə verilməsi bu doğrudur. Aqon kilsə məclisi çağırıldı. Bütün Albaniya əhalisi xristianlığı qəbul etdi, yanlışdır.
226-cı il Sasani dövlətinin yaranması asılı dövlətlər sistemini ləğv edərək mərkəzləşmiş dövlət yaratdı. Bu düzdür, mərzbanlıq sistemi yaranır. Dizraf döyüşü baş verdi. Cavanşir, onda Cavanşir deyildi hakimiyyətdə. Urnayr idi. Bu da yanlışdır. Düzgün cavabımız B-dir, B variantı. Sasanilər dövründə nəsli torpaq sahibliyi necə adlanırdı? Yəni nəsil deyəndə burada irsi torpaqlar dədədən qalma, dastakert. Sasani dövründə Azərbaycanda baş verən hadisələri müəyyən edin. Sasanilər dövrü 3 və 7-ci əsrləri əhatə edir. Azərbaycan xalqının formalaşma prosesinin başa çatması bu Ərəblər dövründə başa çatır. Xostaq torpaq mülkiyyətinin mövcud olması, bəli, olmuşdu. 2-ni götürürük. Ölkənin şimalda möhkəm sədd inşa olunması, ölkənin şimalında bəli möhkəm sədd inşa olunur. Bu Dərbənd keçidini nəzərdə tutur. Yad eli hücumların tamamilə başa çatması xeyr, başa çatmamışdı. Düzgün cavabımız elə 2, 3 A variantı burada bizim düzgün cavabımızdır. Bəzi tarixçilərə görə Məzdək harda anadan olmuşdu? Bəzi tarixçilərə görə Məzdək Təbrizdə anadan olmuşdu. Düzgün cavabımız C variantı. Sasanilər dövründə şimal mərzbanları aşağıdakı hansı şəhərləri özlərinə iqamətgah seçmişdilər? Sasanilər dövrünün ümumiyyətlə şimal mərzbanlığına Albaniya, Atropatina və İberiya əraziləri daxil idi. Ona görə də bəzi belə deyim də abituriyentlər ilə müəllimlər də qarışdırır ki, şimal mərzbanlığı deyilsə bu Şimali Azərbaycanda bir yer adıdır, amma belə deyil. Şimal mərzbanlığına Atropatina, Albaniya və İberiya əraziləri daxil idi. Burada isə Təbriz və Ərdəbil 3 və 4 düzgün cavabımızdır. Bu canişinlik mərzbanlığın iqamətgahı olmuşdu. Mani təliminə aid cavabların neçəsi doğrudur? Məzdək hərəkatına güclü təsir etmişdi. Bu doğrudur. Bütün dilləri vahid dillə əvəz etmək istəyirdi. Bu da doğrudur. Mübarizə yolu ilə ədalətli cəmiyyət qurmaq bu məzdəklərə aiddir. Xeyrin şər üzərində qəlbəsinə inanmaq məzdəklərə aiddir. 3-cü əsrdə geniş yayılmağı isə bu da yenə doğrudur. Düzgün cavabımız 3 A variantı. Atropatina və Albaniyanın 3-cü əsrə aid oxşarlıq nə olacaq? Atropatina və Albaniya. Hər üçü də Sasanilərin şimal qütbuna daxil olmaqları, ərəblərin hücumlarına məruz qalmaları, xeyr, ərəblər 7-ci əsrdə anı çıxdıq. Sasanilər dövlətinin təsir dairəsinə düşmələri. Bu elə B variantı olar. Hun və Barsi tayfaların hücumlarına məruz qalmaq Albaniyada var, Atropatinada yoxdur. Roma imperiyası ilə siyasi əlaqələrin saxlanması Atropatinada yoxdur. Sasanilərin şimal qustaqlığına daxil edilməsi, bu ümumiyyətlə 4 qusta bölən, dövləti inzibati cəhətdən 4 qusta bölən 1-ci Xosrov Şaban olmuşdu, o da 6-cı əsrdə hakimiyyətdə olmuşdu. Burada isə bizdə 3-cü əsrdən söhbət gedir, ona görə də düzgün cavabımız elə B variantı olacaqdır. Amid döyüşünə aid olmayanı müəyyən edin. İndiki Diyarbəkir şəhərinə baş verməsi bu doğrudur. Olmayanı deyir burada. Sasani, Alban və Qərbi Roma imperiyası arasında baş verməsi. Amid 359-dadırsa Qərbi Roma ola bilməz. Çünki Qərbi Roma 395-də yaranıb. Elə aid olmayan B variantı olacaqdır. Qalanları isə doğrudur. 359-cu ildə baş verib. Sasani Alban qüvvələri qalib gəlib və Roma tarixçisi Ammian Marselin bu döyüş haqqında məlumat vermişdi. Yerini dəyişdikdə düzgün xronologiya alınar. Dərbənd səddinin inşa edilməsi 6-cı əsrdir. Artıq bunu aşağı düşürmək lazımdır deməli, çünki 4-cü əsrə aiddir Hunların böyük yürüşü. Onda biz 1 ilə 4-ün yerini dəyişərik. Çünki Dərbənd səddinin inşa edilməsi 6-cı əsr, Hunların Azərbaycanda böyük yürüşü 4-cü əsrin 90-cı illəri, Məzdəkilər hərəkatının başlanması 482, Amid döyüşünün baş verməsi 359. Onda deməli 1 ilə 4-ün yerini dəyişəndə artıq xronoloji artılıq alınır. Daha sonra baş vermişdir. Dizraf döyüşünün baş verməsi 371, Ağayan kilsə məclisi 488, Arşaki sülaləsinin hakimiyyətinə son qoyulması 510, Sasani dövlətinin yaranması 226, Məzdəkilər hərəkatının başlaması 482. Deməli burada düzgün cavabımız elə C variantı olur. 1-ci Xosrovun keçirdiyi islahata aid deyil. Vergi yığan məmurların özbaşınalığına son qoyuldu, doğrudur. Xırda orta torpaq sahiblərinin sayı artdı, doğrudur. Sahibsiz torpaqları hərbiçilərə payladı, doğrudur. Şərti torpaq mülkiyyəti genişləndi, doğrudur. Uşaqlar, qadınlar və qocalar bütün vergilərdən sözü yanlışdır. Can vergisindən azad olunur. Aid olmayan Y variantı. Ağayan kilsə məclisinə aiddir. 2-ci Vaçenin təşəbbüsü ilə çağırılmışdı. Bu yanlışdır. Ağayan kilsə məclisi 3-cü Mömin Vaçaqandır. Zərdüştlərin imtiyazlarını artıran qanunlar yanlışdır. Xristianlığa aid qəbul edilmişdi. Düzgün cavabımız deməli 3-4. Xristian dininə aid qanunlar qəbul edilib. Albaniyada feodal münasibətlərin inkişafına təsir göstərib. Düzgün cavab D variantı. Bu testin izahı bu qədər. Daha çox sınaqların paylaşılmağını və sınaqların izahının gəlməyini istəyirsinizsə, bəyənməyi və izləməyi də unutmayın. Hələlik.